Arkadaşlar, bu videoda sizlerle yeni bir oyundu bu. Yani Minecraft'a okşar bir oyundu ama Minecraft değil. Gördüğünüz gibi böyle bir oyundu. Ha, size de öneririm. Yükleme istiyorsanız ekleyin. Yaxşı bir oyundu. Söz açıq özümde birinci defa da oynayacağım. Ama bana öyle gelir ki yaxşı oyundu. Kanalıma da abone olup like atmayı unutmayın. Yaxınlarda GTA 5 de oynaya bilərik. Yorumlara yazın. Ama bu dəqiqə bu oyunu oynayaq. Yani başka oyunlar da oynayacağız. Brawl Stars'dan, GTA 5'dan, Minecraft bu oyundan yani. Minecraft'ın özü de var. Yani PlayStation'da Minecraft oynaya bilərik. Minecraft'ın özü de var. Hazırdır. Belə bir nizə də var. Belə mən bayaqları biraz oynadım. Onun üçün nizəni qoydum. Baxım necədir. Video çəkməmişdən əvvəl. Bir vuruşu öldürdüm. Əla. Çox əla. Bir vuruşu öldürdüm adamı. Göndərək. Baxaq nə olur. Baxaq hardan götürmək olur. Baxaq hardan götürmək olur. Ben bunu belə eləmişəm. Çox yaxşı adamı gözlədir. Belə də olur. Bundan qoyaq bir dənə. Bundan bir dənə qoyaq. Sonra bundan götürüb bura qoyum. Baxım necə olur. Bu oyunu siz də istəyirsiniz yükləyin. Adını da sonra videonun axırında sizə göstərəcəm dostlar. Əla. Zombilər gəldi, zombilər gəldi, zombilər gəldi. Zombilər, zombilər, zombilər. Gəlin sizi öldürərəm. Amma mən çatmırlar çünki yaratıcılık modudur. Mən əvvəldən buraya qurmuşam. Videomuz çox qısa oldu. Bağışlayın. Həm oyunu sizə tanıtdım, həm də belə. Özünüzə yaxşı baxın. Sağ olun. Bir dəqiqə videonu bağlamamışdan əvvəl bir dənə buraya bir dənə ataq. Hala, sağ olun.